Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Əziz və dəyərli qardaşlar, Allah'tan istirik ki, Allah Teala məclisimizə bərəkət versin və xeyirli məclislərdən etsin. Və bildiyiniz kimi, yəni qulun, müsəlmanın doğru düzgün, yəni müstəqim yolda, doğru yolda, düzgün yolda sabit qalması önəmlidir. Yəni bir müsəlmanın yəni müstəqim yolda olması, doğru yolda olması, yəni lazım olan bir məsələdir. Ki belə deyək. Çünki Allah Teala deyir: "Fəstəqim kəmə umirt." Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir: "Fəstəqim kəmə umirt." Necə əmr olmuşsansa, o formada, o şəkildə doğru düzgün ol. Doğru yolda ol, dürüst ol. Və buna görə müsəlman yəni çalışmalıdır ki, nə olsun? Daimə müstəqim yolda olsun, doğru yolda olsun. Ona önəm verməlidir. Və doğru yolda olmaq üçün də müəyyən şərtlər var, müəyyən qaydalar var ki, onu etdikdə, o qaydalar üzərində qaldıqda o zaman müsəlman doğru yolda olar. Amma belə istədiyin hərəkəti edərsən, desən ki, yəni istədiyim kimi ibadət edim, istədiyim kimi ibadəti qəbul edim, İslamı qəbul edim, İslamı yaşayayım. Yəni bu doğru yol deməkdir, yox. Doğru yol odur ki, yəni Allahın dinində Allaha olan itaətdə sabit olmaq. İtaətdə sabit olmaq. Və ona görə deyir ki, istiqamə fi şəriə tə'ni əs-səbət alə taatillah. İstiqamə deyəndə, doğru yol dedikdə o deməkdir ki, Allahın dinində sabit qalmaq, Allaha olan itaətdə sabit qalmaq. Zahir olsun və zahirən və batinən, yəni zahirdə də olsa, daxildə də olsa. Çünki ibadətlərimiz iki növdür. Zahiri ibadətlər, daxili ibadətlər var. Yəni görünən ibadətlər, görsənməyən ibadətlər var. Hər ikisində mümin, müsəlman sabit qalmalıdır. Müstəqim yolda olmalı, doğru yolda olmalıdır. Nə həddi aşmadan. Ya həddi aşmayacaq, istər zahir ibadət olsun, istər batin ibadət olsun. Ya da yəni səhlənkar olmayacaq. Və yəni əgər bir insan ibadətdə həddi aşarsa, yəni o doğru yol deyil. Bir insan ibadətində səhlənkarlığa yol verərsə, o doğru yolda olmuş sayılmır. Və doğru yolda olmaq üçün, yəni doğru yolu göstərən qaydalardan biri də deyirik ki, əl-ixlas lillahi teala. Yəni ən birinci lazım olan, insanı doğru yolda göstərən ən birinci sifət ibadətlərin Allah üçün olmasıdır. Ən yekunəl əməl lillahi vahdehu. Yəni insanın etdiyi bütün ibadətlər Allah üçün olmalıdır. Əgər Allah üçün olarsa, o zaman sən doğru yolda sayılırsan. Əgər riya olarsa və insanlar tərifləsin deyə olarsa ibadətlər, o zaman o doğru yol sayılmır. Və buna görə müsəlman özünün doğru yolda olub olmadığını bilmək istəyirsə, o zaman neyinə fikir versin? İxlasına, səmimiyyətinə fikir versin. Əgər ixlası, yəni ibadətində ixlası varsa, o deməkdir ki, o doğru yoldadır. Əgər ibadətində riyakarlıq varsa və ya kimlərsə bilsin, tərifləsin deyə ibadət edirsə, o zaman o doğru yol sayılmaz. Çünki Allah Teala Quran-ı Kərimdə deyir ki: "Və mə umiru illə liya'budullaha muxlisinə lehu'd-din." Yəni onlar yalnız Allaha ixlasla ibadət etmək, onlara yalnız Allaha ixlasla ibadət etmək əmr olundu. Deməli ibadətin əsas təməli nədir? İxlas. Allah üçün edilməsidir. Və bir digər qayda da insanı doğru yolda saxlayan, müstəqim yolda sabit edən bir digər əməl də deyir ki, ittibə' sünnə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sünnəsinə tabi olmaq. Əgər bir insan Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sünnəsinə tabi olarsa, o doğru yoldadır deməkdir. Əgər yox, o nəfsinə, havaya, bidətlərə uyarsa, o doğru yol sayıla bilməz. Çünki fələ təkun istiqamə bil hava. Çünki havaya uymaqla, öz istəklərinə, öz deyək ki, arzularına uymaqla doğru yolda insan doğru yolda qala bilməz. Çünki mütləq doğru yolda olması üçün, qulun doğru yolda olması üçün sünnəyə tabi olmaq lazımdır. Və doğru yolun əsl təməli kitab və sünnəyə tabi olmaqdır. Və onlardan da biri dediyi ki, yəni bir müsəlmanın doğru yolda olmasını sübut edən bariz nümunə odur ki, o sünnəyə tabi olur. Sünnəyə tabi olmadan bir kəs doğru yolda ola bilməz. Desə ki, mən doğru yoldayam, sünnədən yəni kənardadırsa, o yəni doğru yol sayıla bilməz. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, mən amilə əmələn leysə aleyhi əmruna fəhuvə raddun. Kim bir əməl işləyərsə, yəni qəsd olunan ibadətdir. Allaha yaxınlaşmaq niyyəti ilə hər hansı bir əməli edərsə, o əməl bizim gətirdiyimizə, etdiyimizə, dediyimizə uyğun deyilsə, o zaman nə olur? Rədd olunur. Deməli, əməl kitab və sünnəyə uyğun olmadıqca, yəni onu edən insan doğru yolda ola bilməz. Doğru yolda olmaq üçün mütləq bir insanın sünnəyə sarılması lazımdır. Və bir digər, deyək ki, qayda insanı doğru yolda olduğunu göstərən, yəni nümayiş elətdirən bir digər qayda odur ki, i'tidal vəl-vasatiyyə. Bir insan orta yolu tutarsa, ibadətində orta yolda olarsa, o zaman o doğru yolda olmuş sayılır. Əgər ibadətində həddi aşarsa, necə ki, xavariclər kimi, o doğru yol sayılmaz. Və yaxud da səhlənkar olarsa, necə ki, bəzi firqələr kimi, o insan doğru yolda qala bilməz, doğru yol sayılmaz o. Mütləq doğru yolun, yəni vasatiyyə, orta yol tutmalısan. Yeri gələndə şiddət, yeri gələndə yumşaq. Amma daimə şiddətli, bu qəbul olunmaz. Daimə səhlənkar, bu da qəbul olunmazdır. Yəni, yeri gələndə şiddətli olur, sünnəyə tabi olaraqdan, yeri gələndə yəni yumşaq olur, o da sünnəyə tabi olaraqdan. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin iki halı var idi. Yeri gələndə şiddətli olurdu. Bəzən də olurdu ki, yumşaqlıq göstərirdi. Və bunu, yəni bu da, yəni bu bir insan özünü doğru yolda, yəni nümayiş elətdirirsə və doğru yolda olduğunu bilirsə, o zaman yəni orta yolu tutacaq. Nə şiddətli olmayacaq, nə səhlənkar olmayacaq. Və yerinə görə, yəni məqama görə, vaxta görə, zamana görə, ona görə hərəkət edəcək. Və digər insanı doğru yolda göstərən bir digər qayda da odur ki, ət-təbət alə't-ta'a. Yəni bir insan itaət etmədən doğru yolda ola bilməz. Yəni Allaha itaət etmədən o doğru yolda ola bilməz. Əl-istiqamə leysət əmələn muaqqətən. Yəni doğru yol o demək deyil ki, yəni müvəqqəti əməl etmək. Doğru yol odur ki, davamlı əməl edəcəksən. Həyatı boyu, dünyanın, yəni ölüm gələnədək ibadət edəcəksən və ölüm gələnədək mübarizə aparacaqsan ki, doğru yolda olasan. Bəl devam aləl xeyr həttəl məmət. İnsan, yəni doğru yolda olmaq müvəqqəti bir şey deyil. Harasa kimi, nə vaxtsa, hansı vaxtasa, hansısa yerə kimi o anlama gəlmir. Doğru yol odur ki, insan ölüm gələnədək Rabbinə ibadət edir və dediyim sifətləri, yəni istiqamə, yəni doğru yolu göstərən səbəblərdən tutaraqdan, qaydalardan tutaraqdan, qaydaları yaşayaraqdan doğru yolda qala bilər. Çünki Allah Teala deyir, "Fəstəqim kəmə umirt." Deyir ki, doğru dürüst ol, kəmə umirt, necə əmr olunmusan. Yəni əgər bir müsəlman əgər həddi aşırsa ibadətində, o zaman o doğru yol sayıla bilməz. Və yaxud da səhlənkarlığa yol verirsə, bu da doğru yol sayıla bilməz. Allah Teala deyir ki, "Və kəzəlike cealnakum ummeten vasata." Biz sizləri orta ümmət etdik. Yəni orta o deməkdir ki, yəni yerə görə hərəkət edir. Bəzən şiddətli, bəzən yumşaq. Necə ki, bu Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin üslubu idi. Və bir digər qayda da insanı doğru yolda saxlayan qaydalardan bir digəri də muraqabətullah və təqvahu. Yəni Allah Teala, yəni onun mənası odur ki, əsl istiqamə ən yesteş'ir abd ittila'illah aleyhi. Yəni insanın, yəni əsli odur ki, istiqamə, yəni doğru yolda olmağın göstərişi odur ki, insan Allahın əmirlərinə tabi olur və Allah Teala'nı, yəni gizlidə və aşkarda Allah Teala'ya tabi olur. Allah'a ibadet edir. Və insan, yəni insan var, yəni insanların gözü qabağında ibadəti yüksəkdir, ibadət edir, amma təkliyə çəkildikdə, gizlinə çəkildikdə görürsən ki, ibadətdən kənar qalır. Amma doğru yolun, yəni qaydası odur ki, insan aşkarda da, yəni gizlidə də eynidir. Allah'ın, yəni onu gördüyünü, onu eşitdiyini, onu bildiyini, yəni bu şeyi hiss edir. Doğru yol budur yəni. İnsan yalnız, yəni aşkarda insanların yanında yaxşı görsənərsə, təklikdə günahlara yol verərsə, bu doğru yol deyil. Mütləq insan, yəni dediyim kimi, aşkarda da, gizlidə də Allah'ın onu gördüyünü, eşitdiyini, bildiyini, onu izlədiyini, bunu düşünməlidir. Bir digər də doğru yolda, doğru yolun əsaslarından bir digəri də ət-tövbə daimə. Bir müsəlmanın günah etdikdən sonra tövbəyə qayıtması, bu onun, yəni belə deyək, işarədir ki, o doğru yoldadır. Bir müsəlman günah etdikdən sonra daima tövbəyə qayıdır. Nəfsinə uyaraqdan, havasına uyaraqdan günah edir, hər hansı bir səbəbdən və sonra isə birbaşa nəyə qayıdır? Tövbəyə qayıdır. Yəni bu tövbəyə qayıtması nədir? Bu doğru yoldur. Və onun, yəni işarədir ki, o insan doğru yoldadır. Çünki o narahat etdiyi günahdan həmən istəyir ki, Allahdan bağışlanma istəsin, Allah Teala onu bağışlasın. Çünki deyir ki, Ət-tövbə daimə insan yuxti vel istiqamə la ta'ni el-asma. Deyir ki, yəni doğru yolda olmaq o demək deyil ki, insan məsumdur, günahsızdır. Mümkün deyil insan, yəni günah eləməsin. İnsan günah edə bilər. Günah baş verə bilər. Önəmli olan odur ki, günah etdikdən sonra həmən tövbəyə dönsün. Bir insan günah etdikdən sonra tövbəyə qaçırsa, bu onun doğru yolda olduğunu göstərir. Əgər yox tövbə etmirsə, deməli doğru yolda deyil. Bir digər də qaydamız, yəni bizi doğru yolda saxlayan, doğru yolda olduğumuzu göstərən bir digər də qayda suhbət-ü salihin. Salih insanlarla birgə olmaq, onlarla oturub durmaq və onlarla danışmaq. Bu önəmlidir qardaşlar. Salih insanlarla birgə olmaq önəmlidir. Salih dostla günahkar dostun arasında nə fərq var? Deyir ki, salih dost odur ki, onun yanında insan günah etməyə utanır. Salih dost budur. Günahkar dost, salih olmayan dost odur ki, onun yanında insan ibadət etməyə utanır. Aydın oldu mu? Yəni salih dostla salih olmayan, yəni günahkar dostun arasında olan fərq odur. Və buna görə müsəlman daima yanında günah etməyə utanan dostun yanında olmalıdır. Yəni onları özünə dost tutmalıdır. Və ona görə dinimizdə sabit qalmağımız üçün, doğru düzgün İslamı yəni nümayiş elətdirməyimiz üçün ətrafımıza, yəni nəzər salmalıyıq. Kimlə oturub durduğumuza baxmalıyıq və kimlə söhbət etdiyimizə baxmalıyıq. Çünki salih dost mütləqdir yəni. Yəni çünki salihin dostun çox təsiri var insana. Yəni ona misal da odur ki, dediyim kimi. Həmən baxın. O dost ki, onun yanında günah etməyə utanırsansa, ondan möhkəm yapış. O dost ki, onun yanında, o insan, o dost ki, onun yanında ibadət etməyə utanırsansa, ibadətdən danışmağa utanırsansa, onu tərk elə. Və bir digər də dinimizdə sabit qalmağımız üçün ət-təvazun beynəl hüquq. Yəni bu şeylərdə diqqətli olmaq lazımdır. Yəni insan gecə gündüz məsciddə otursun, namaz qılsın, Quran oxusun. Yəni bu desək ki, bu düzgün yoldur. Yəni bundan başqa yol yoxdur, yox. Yeri gələndə namaz məsciddə olur, yeri gələndə Quran oxuyur, yeri gələndə ailəsinin yanında olur, yeri gələndə ibadət edir, yeri gələndə valideynlərin yanında olur. Yəni belə olması lazımdır. Yəni mən İbadət edirəm deyib səhərdən axşama kimi evdə oturur, məsciddə oturursan, yəni ev əhlindən kənardasan. Onların ehtiyacları var, yəqin ki, müəyyən səbəbdən sənə heç nə irad eləyə bilmir. Haqlarına girmiş olur o zaman. Yəni əgər bir insan yəni evdəkilərin haqqına girirsə, bu yəni doğru yol sayılmır. Doğru yol odur ki, təvazun beynəl hüquq. Yəni ki, haqlar arasında yəni düzgün hərəkət eləyəsən, ədalətli hərəkət edəsən. Hər kəsin haqqını verəsən. İ'ta kulli zi haqqin haqqa. Hər kəsin haqqını ona verməkdir yəni. Əgər bir insan hər kəsin haqqını özünə verirsə, o zaman o doğru yolda sayılır. Yox, sadəcə ibadətə yapışıb məsciddən çıxmır, kənar haqlar kənarda qalır, bu doğru yol deyil. Və yaxud da evdə xanımının yanında oturur, məscidə getmir, bu da doğru yol deyil. Yeri gələndə, yəni müsəlman necə olmalıdır? Müsəlman güdməlidir, haqları güdməlidir. Hər kəsin haqqını ödəməlidir və ona görə hərəkət etməlidir. Yəni məscidi vaxtı gəldi məscidə, yəni ev əhlinin haqqı gəldi ona, ibadət vaxtı gəldi ibadətə, qonşu haqqı varsa ona, yəni bu şeylərə diqqət etməlidir yəni. Yəni mən sırf məsciddə oturacağam, yəni doğru yol anlamına gəlmir. Ola bilər sən səhərdən axşama kimi məsciddə oturarsan, amma doğru yolda olmuş sayılmazsan. Çünki niyə? Digərlərinin haqqını vermədiyin üçün. Bir digər də yəni, doğru yolda olmağımızın bir digər qaydası da el-elmu şer'i, şəri elm öyrənmək. Yəni bizi doğru yolda qalmağımıza səbəb yəni şəri elm öyrənməkdir. Allahın kitabını öyrənmək, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sünnəsini öyrənmək. Fəl-istiqamə əs-sahihə la tekunu bil-cəhl. Deyir ki, doğru yol elmsiz doğru yol ola bilməz. Yəni savadsız doğru yol ola bilməz. Hər bir müsəlman üzərinə bilməsi lazım olan məsələləri bilməsi lazımdır. Əgər üzərinə hər bir fərdin bilməsi lazım olan məsələləri bilərsə, o zaman doğru yoldadır. Əgər yox, üzərinə düşən məsələlərdən xəbərsizdir, öyrənmir, bu zaman sən doğru yolda ola bilməzsən. Hər an çaşacaqsan və yəni səhvlərə, günahlara belə deyək də yol verəcəksən. Ona görə müsəlman yəni dinini öyrənməsi lazımdır. Dinini öyrənməsi lazımdır. Dinini, yəni dinində hər bir fərdin bilməsi lazım olan məsələlər var da, düzdürmü? Elə yəni deyirik ki, elə məsələlər var, onun müəyyən insanların bilməsi yetərlidir. Müəyyən şəxslərin 100 nəfər içində 2 nəfərin bilməsi yetərlidir. Elə məsələlər var, hər bir fərdin bilməsi lazımdır. Yəni o məsələləri biz öyrənməliyik ki, doğru yolda olaq. Çünki doğru yolda olmaq üçün yəni elmli olmağımız mütləqdir. Bir digər də doğru yolda olmağımızın bir digər qaydası da odur ki, əd-dua və tələb-ı-səbət. Dua etməyimiz, sabit qalmağımız üçün dua etməyimiz yəni bu doğru yola aparan səbəblərdən biridir. Və kânə min duan Nebi sallallahu əleyhi və səlləm. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm daima bu duanı edərdi. Ya muqallibel qulub səbbit qalbi ala dinik. Ey qəlbləri çevirən, qəlbimi dininin üzərində sabit et. Yəni bu duanı etmək lazım. Bu duanı hər duamızın içində gərək bu dua olsun. Yəni buna görə yəni deyək ki, müsəlmanın doğru yolda olması mütləqdir, lazım olan sifətdir yəni. Necə gəldi İslamı yaşamaq doğru deyil. Necə gəldi dini yaşamaq doğru deyil. Necə gəldi ibadət etməyimiz doğru deyil. Yəni bu saydığım qaydalar, bu şeylər bizi doğru yolda yəni həm sabit edən və həm də doğru yolda olmağımızı göstərən, bildirən səbəblərdir və qaydalardır. Ona görə yəni baxın və doğru yolun ən əsas təməli də qulun kitab və sünnəyə sarılmasıdır. Doğru yolun ən böyük səbəbi, ən əsl səbəbi odur ki, kitab və sünnəyə sarılması, yəni ibadətlərini kitab və sünnə üzərində həyata keçirməsi. Və yəni o məsələlər ki, və kitab və sünnədə də yəni məsələləri sələfin düşüncəsi ilə anlaması, nasıl, yəni dəlilləri, hədisləri, Ayətləri sələfin düşüncəsi ilə anlaması. Yəni bu mütləqdir qardaşlar. Və yəni bir müsəlman üçün də doğru yolda olmaq, yəni onun fikri, xəyalı olmalıdır. Yəni insan ibadətinə, dininə sıradan bir əməl kimi yanaşmamalıdır. Yəni etsəm də olar, etməsəm də olar, düzgün olsam da olar, düzgün olmasam da olar. Belə bir yanaşma ilə yanaşmamalıdır. Əksinə, yəni diqqət eləməlidir ki, bu mənim dinimdir. Mən yəni bu ilə həm axirətimi, həm dünyamı, həm axirətimi yəni əldə etmiş oluram. Və dinimizə, yəni o zaman müsəlman dinini, yəni ona dəyər verməlidir, ona qiymət verməlidir. Və dinini hər bir sahədə, bütün sahələrdə ön plana atmalıdır. İnsanın dini hər bir işdə, hər bir sahədə ön planda olmalıdır. Yəni bütün işlərini dininə görə yəni çərçivəyə və nizama və cədvələ salmalısan. Dinini işlərinə görə çərçivəyə salmalı deyilsən. Yəni hər hansı bir iş başına və yaxud da işə təyin olunanda ilk öncə ibadətlər həyata keçəcəkmi? Yəni Allaha ibadət edə biləcəmmi? Namazları qıla biləcəmmi? Günahlara düşəcəmmi? Yəni günahlardan uzaq qalacaqmı? Yəni bu düşüncələr olmalıdır bizdə. Allahın əmrlərini həyata keçirə biləcəmmi? Bu kimi düşüncələr olmalıdır. Və beləliklə də müsəlmanın da dinində doğru düzgün qalması müsəlmanın yəni ən çox dəyər verəsi, düşünəsi məsələlərdən biridir. Yəni doğru yolda qalmaq. Çünki Allah Teala Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə belə deyir ki: "Fəstəqim kəmə umirt." Ey Muhammed, əmr olunduğun kimi yəni doğru düzgün ol. Yəni deməli Allah Teala Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə nəyə əmr edibsə, yəni kitab və sünnəyə, yəni kitab və yəni nə vəhiy gəlibsə Peyğəmbər vəhiy üzərində hərəkət elə. Vəhiy üzərində hərəkət elə əmri olub Peyğəmbər sallallahu əleyhi və səlləm. Eynən də bizim də doğru yolda olmağımızın ən böyük səbəbi, yəni əsası kitab və sünnəyə sarılmaqdır. Və kitab və sünnəni də sələfin düşüncəsindən anlamaqdır. Bu qədər qardaşlar. Və doğru yolda olmaqda bir dənə şey diqqət edin ki, yəni bu həddi aşmaq, qulu eləmək. Yəni bu məsələlərdə diqqətli olaq. Dini mövzularda, ibadət mövzularında, dini məsələlərdə yəni yersiz yerə şiddət göstərmək, yersiz yerə məsələni şişirmək, yəni mövzunu qaldırmaq, böyütmək və yaxud da yəni İslamın yəni zəruri bilməsi lazım olan məsələlərə də sıradan bir şey əməl kimi baxmaq da bu da düzgün deyil. Yəni səhlənkar olmaq. Yəni müsəlman daima doğru olması üçün, doğru yolda, yəni doğru yolu göstərmək üçün yerinə görə, vaxta görə, şəxsə görə hərəkət etməlidir. Yəni bu zaman o doğru yolda sayılır. Yoxsa yəni yersiz yerə şiddət göstərərsə bu doğru yol deyil. Yersiz yerə səhlənkarlıq edərsə bu doğru yol deyil. Allah Teala bizi eşidib faydalananlardan eləsin.